Salam değerli əziz izləyicilərimiz. Bu günləri Binə qəsəbəsində Savxoz ərazisində sizin üçün qaz sayğacı, işıq sayğacı olan bir dənə yaşayışdır. Tam əşyalı dostlar. Yəni nə görsəniz qalır. Evimiz 3 otaqlı evdir, kürsülü evdir. Kombimizdən tutmuş hər şey var dostlar. Evimizin podvalı qəşəng hündürdür. Göstərə bilərəm sizin üçün. Hə, üzülürsən, açarla bağlıdır. Evimizin yan tərəfidir. Həyətinə də ki, maşın rahatçılıqla daxil olunur. Evimizin podvalı hündürdür. Hər otağı da keçidi rahatdır dostlar. Belə keçdiyimizdə bu da setdədir dostlar. Yəni ayaqqabılıqdan tutmuş hər şey qalır dostlar. Buradan sağa döndük. Mətbəxidir dostlar. Evdə nə görürsünüzsə qalır. Burada isə bizim bir dənə belə bir yataq otağıdır. Geniş buradakı əşyalar da qalır. Bu hissədə bir dənə belə bir uşaq otağıdır. Burada bizim qonaq otağımızdır dəyərli dostlar. Koridor proyektidir. Bu da bizim sanuzelimizdir. Kondisioner də qalacaq dostlar. Qiymət 60 minə deyilir dostlar. İnşallah gəldiyinizdə real alıcı ilə danışıb razılaşma olar. Binə qəsəbəsində 84 nömrəli bağçaya yaxın. Allah alanı satanda xeyir versin. Sağ olun, var olun.